Axşamınız xeyir, iyulun 2-sinə cinayət işində xəbər vaxtıdır. 2023-cü ilin avqustun 24-də Suraxanı rayon polis idarəsinin 30-cu polis şöbəsinə gələn 1986-cı il təvəllüdlü Səbuhi Hüseynov Könül adlı qadını öldürdüyünü bildirib. Məlumat əsasında dərhal əraziyə gedən polis əməkdaşları Hövsan qəsəbəsi Quliyev küçəsi ev 29 mənzil 3 ünvanında döşəmədə uzanaqlı vəziyyətdə 1977-ci il təvəllüdlü Könül Zəfər Zəfərovanın cansız bədənini aşkar ediblər. Məhkəmə tibbi ekspertizası Könül Zəfərovanın boğularaq öldürüldüyünü müəyyən edib. Səbuhi Hüseynov istintaqa verdiyi ifadəsində Könül Zəfərova ilə təxminən 5-6 il əvvəl barda tanış olduğunu bildirib. 2023-cü ilin yayında qadın hadisə baş verən ünvana köçüb. Həmin mənzildə dəfələrlə onunla intim münasibətdə olub, qadın tək yaşayıb, onun qızı Türkiyədə olub. Səbuhi Hüseynov Könülün daim 15 manat müqabilində görüşdüyünü bildiyindən avqustun 23-də onun yaşadığı məhəllədə görüşüb ona 50 manat pul verib. Qadın axşam gələndə onun 35 manat pulunu qaytaracağını söyləsə də Hüseynov sərxoş olduğundan Könülün yanına getməyib. Növbəti gün saat 21:00-da həyətdə qadınla görüşüb birlikdə evə daxil olublar. 35 manat pulunu istəyəndə Könül onun ünvanına naləyiq ifadələr işlədib, pulunun olmadığını bildirib. O kafeyə borcu olduğunu, heç olmasa 20 manat verməsini xahiş etsə də qadın yenə pulu olmadığını deyib və onunla söhbət edə-edə paltarını tam soyulub. Səbuhi Hüseynov ünvanına işlədilən söyüşlərdən hiddətlənərək Könülə arxadan yaxınlaşıb təxminən 2-3 dəqiqə ərzində onu boğub. Qadın əvvəl əl-qol atsa da sonradan səsi kəsilib. Könülü olduğu üçün çılpaq vəziyyətdə özünün yerə sərdiyi döşəyə üzərinə uzadıb, sonra açarla qapını arxadan bağlayaraq həyətə düşüb. Oğluna zəng edib, adam öldürdüyünü deyib, bundan sonra yaşadığı evə gedib, törətdiyi cinayəti ata-anasına danışıb. Oradan isə çıxıb 30-cu polis şöbəsinə yollanıb, növbətçiyə hadisə barədə məlumat verib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Səbuhi Hüseynov cəzasını ciddi rejimli cəzaçəkmə müəssisəsində çəkməklə 10 il 6 ay azadlıqdan məhrum edilib. İyulun 1-də səhər saatlarında Binəqədi rayonunun Rəsulzadə qəsəbəsindəki qətlin təfərrüatı məlum olub, 27 yaşlı Təxminə Qasımovanın qardaşı 20 yaşlı Təbriz Qasımovla aralarında baş vermiş mübahisə nəticəsində qətlə yetirildiyi deyilir. Qətlə yetirilən Təxminə Qasımova məişət əşyaları satılan mağazada satıcı vəzifəsində çalışırdı. Verilən məlumata görə onu gecə saat 2 radələrində qardaşı su çatışı İş çıxışı zamanı qarşılayıb və birlikdə evə gediblər. Qonşuların sözlərinə görə qardaş, anası və mərhumla tez-tez mübahisələr edirmiş. 10 gün əvvəl də kirayə ev istədiyini dedi, qardaşı onunla anası isə yola getmirdi. Bacısını deyirdi ki, sizi öldürəcəm. Anası da başqa evə çıxmaq istəyirdi, deyə qonşular qeyd edib. Qətli törətməkdə şübhəli bilinən Təbriz Qasımov polisə könüllü təslim olub, hadisə ilə bağlı istintaq aparılır. Xaçmazda qadını qətlə yetirərək izi itirməkdə təqsirləndirilən Fərman Dəmirovun cinayət işi üzrə ibtidai istintaq başa çatıb. Cinayət işi baxılması üçün Sumqayıt Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət işi hakim Hafiz Əliyevin icraatına verilib, iş üzrə məhkəmənin hazırlıq icrası iyulun 31-nə təyin edilib. İttihama görə Xəçmaz şəhər sakini Şirinbalayeva Mafizə Gülmalı qızının meydi şəhərin Asif Cəbrayilov küçəsində fərdi yaşayış evlərindən birində tapılıb. Meyit müayinə olunmaq üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Xaçmaz rayon şöbəsinə təhvil verilib. İlkin araşdırmalarla onun qətlə yetirdiyi müəyyən olunub. İş üzrə şübhəli şəxs qismində başqa şəxs saxlanılsa da hadisəni törədən şəxs 6 ay sonra saxlanılıb. Məlum olub ki, qətl hadisəsini mərhumun evinin yaxınlığında tikintidə fəhli işləyən Dəmirov Fərman Seyfulloğlu törədib. O istintaqa təhvil verilib.
Cari ilin martın 14-də paytaxtın Yasama rayonu ərazisində 1992-ci il təvəllüdlü Pünhan Fərzalının qəsdən öldürülməsi faktı ilə bağlı rayon prokurorluğunda başlanmış cinayət işinin istintaqı tamamlanıb. İstintaqlar 1999-cu il təvəllüdlü Şahlar Ağayevin rayonun Tbilisi prospekti ərazisində şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı Pünhan Fərzalıya bıçaqla xəsarət yetirməsi və sonuncunun xəstəxanaya aparılarkən yolda ölməsinə əsaslı şübhələr müəyyən edilib. Şahlar Ağayevə Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə ittiham elan edilib, barəsində istintaq orqanının vəsadəti və ibtidai araşdırmaya prosessual rəhbərliyi həyata keçirən prokurorun təqdimatı əsasında məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Sabirabadda atasını öldürməkdə təqsirləndirilən Xəyyam Səmədovun cinayət işi üzrə ibtidai istintaq başa çatıb. Toplanan cinayət işinin materialları baxılması üçün Lənkəran Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Hakim Ayşən Vəliyevanın sədrliyi ilə keçiriləcək məhkəmənin hazırlıq iclasının vaxtı hələ ki məlum deyil. Qeyd edək ki, 1982-ci il təvəllüdlü Xəyyam Səmədov Sabirabad şəhəri Həmidov küçəsi ərazisində yerləşən fərdi yaşayış evində aralarında yaranmış mübahisə zamanı atası 1953-cü il təvəllüdlü Mir Tahir Səmədova ağır xəsarətlər yetirib. Səmədov növbəti gün müalicə aldığı xəstəxanada ölüb. Səmədova qarşı Cinayət Məcəlləsinin 126.3 qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə ittiham irəli sürülüb. Tovuzda döyülən 66 yaşlı kişi ölüb, hadisə iyunun 22-sində rayonun yuxarı Öysüzlü kəndin ərazisində baş verib. Kənd sakini 1958-ci il təvəllüdlü Novruz Hacıyev heyvanları örüşdən qaytararkən qəbristanlıq ərazisindən kənd sakinlərdən biri ilə mübahisə edib. Kənd sakini ondan heyvanları buradan aparmamasını tələb edib, nəticədə mübahisə dava ilə yekunlaşıb. Müxtəlif bədən xəsarətləri alan Novruz Hacıyev xəstəxanaya yerləşdirilib. Həkimlərin tibbi müdaxiləsinə baxmayaraq 66 yaşlı kişi xəstəxanada ölüb. Hazırda faktla bağlı araşdırma aparılır. Bir neçə gün öncə Gəncə şəhərində 45 yaşlı İlhamimə Hüseynovanın qətli, 25 yaşlı Akif Ağalarovun isə xəsarət alması ilə nəticələnən hadisəyə görə tutulmuş şəxs intihar edib. Hadisə zamanı özünün də xəsarət yetirən 65 yaşlı Mahir Quliyev bugün canına qəsd edib. Özünü xəstəxananın 3-cü mərtəbəsindəki palataların pəncərəsindən atan Quliyev hadisə yerindəcə ölüb. Əldə etdiyimiz məlumata görə hadisə vaxtı bıçaqlanan Akif Ağalarov Gəncə Apellyasiya Məhkəməsinin hakimlərindən birinin köməkçisidir.